2023-cü ildə müavinətlər və pensiyalar artırılacaq. Bunu Milli Məclis İqtisadiyyat Siyasət Sənaye və Sahibkarlığ Komitəsinin iclasında çıxış edən Maliyyə Naziri Samir Şərifov deyib. Nazir bildirib ki, 2023-cü ilin dövlət büdcəsi layihəsində dövlət büdcəsinin gəlirləri 30,7 milyard manat proqnozlaşdırılır. Bu da ölkə tarixinin ən yüksək göstəricisi olmaqla 2022-ci illə müqayisədə 5,2 faiz, 2021-ci illə müqayisədə isə 16,4 faiz çoxdur. 2023-cü ildə dövlət büdcəsinin xərcləri 33,3 milyard manat proqnozlaşdırılır ki, bu da 2022-ci illə müqayisədə 1 milyard manat, 2021-ci illə müqayisədə isə 5,9 milyard manat çoxdur. 2023-cü ilin dövlət büdcəsinin gərilləri kimi xərcləri də ölkə tarixinin ən yüksək göstəricisidir. Maliyyə naziri qeyd edib ki, işğaldan azad edilmiş ərazilərin bərpası və böyük qaydış planının təmin edilməsi 2023-cü ilin dövlət büdcəsinin layihəsində əsas istiqamətlərdəndir. Bu istiqamətdə dövlət büdcəsindən vəsait ayrılmasında ilbəil artım müşahidə olunur. 2023-cü il işğaldan azad edilmiş ərazilərin bərpası üçün 3 milyard manat vəsait nəzərdə tutulur. Bu da 2022-ci ilə müqayisədə 12,4%, 2021-ci ilə müqayisədə isə 37,7% çoxdur. Bundan başqa, ölkənin müdafiə qabiliyyətinin gücləndirilməsi və milli təhlükəsizliyin təmin edilməsi dövlət büdcəsinin əsas prioritet xərci olaraq qalmaqdadır. 2023-cü il dövlət büdcəsində bu məqsədlə 5,3 milyard manat vəsaitinə nəzər tutulmuşdur ki, bu da 2021-ci illə müqayisədə 17,1 faiz çoxdur. Samir Şərifov həmçinin vurğulayıb ki, əvvəlki illərdə olduğu kimi 2023-cü ilin dövlət büdcəsində sosial yönlü olaraq proqnozlaşdırılıb. 2023-cü ildə bu məqsədlə 15,2 milyard manat vəsait nəzərdə tutulur ki, bu da 2022-ci illə müqayisədə 11,3 milyard manat və ya 9.3 faiz çoxdur. Nazirin sözlərinə görə 2023-cü ildə muavinətlərin, pensiyaların artılması üçün 2 milyard 598 milyon manat nəzərdə tutulur. Növbəti ildə ehtiyac miyarının həddi 2022-ci illə müqayisədə 23 faiz artaraq 246 manat nəzərdə tutulur. Bununla da 2023-cü ildə ölkə üzrə yaşayış minimumu və ehtiyac miyarının həddləri bərabərləşmiş olacaq. Azərbaycan Xarici İşlər Nazirliyi sülh məramlılarla bağlı Rusiya nota təqdim edib. F.az xəbər verir ki, bunu Xarici İşlər Nazirliyinin mətbuat xidməti idarəsinin rəisi Ayxan Hacızadə bildirib. Onun sözlərinə görə, Azərbaycan tərəfi Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində təbii sərvətlərin qeyri-qanuni istismarının qarşısını alınması, eləcə də ekologiyaya mənfi təsirin nəticələrinin aradan qaldırılması məqsədi ilə sülh məramlı kontingentin komandanlığına dəfələrlə müraciət edib. Bir çox hallarda Azərbaycan tərəfinin bu müraciətlərinə cavab verilməyib və sülmərəmli kontingen tərəfindən Azərbaycanın təbii sərvətlərinin qanunsuz istismarının qarşısını almaq üçün heç bir tədbir görülməyib. Azərbaycan tərəfindən əldə edilmiş məlumatlara əsasən, xüsusilə Qızılbulaq, Qızıl və Dəmirli mis-molybdən yataqlarında təbii sərvətlərin qeyri-qanuni istismarı və təlanmasında aktivləşmə, o cümlədən ekoloji fəsadların pisləşməsi müşahidə olunur. Cari dekabr tarixindən etibarən Azərbaycan mütəxəssislərinin əraziyə səfərinin və monitorinqünün usullarını müəyyənləşdirmək məqsədi ilə Azərbaycan Respublikasının aidiyyəti dövlət qurumlarının nümayəndələri və Rusiya Sülh Məramlı kontingenti arasında danışıqlar aparılıb. Hacızadə qeyd edib ki, əldə olunmuş razılığa uyğun olaraq 10 dekabr tarixində faydalı qazıntıların qanunsuz ismarolunduğu bu iki əraziyə Azərbaycan nümayəndələrinin səfər etmək cəhdində baxmayaraq bu səfərə maneçilik törədilib. Rusiya Sülh Məramlı kontingentinin heç bir tədbir görməməsi fonunda Yerli saçıların əvvəlcədən planlaşdırılmış aksiyası səfərə mane olub. Bu vəziyyətlə əlaqədar Azərbaycan Respublikası Xarici İşlər Nazirliyi Rusiya tərəfindən müvafiq nota təqdim edib. Əldə olunmuş razılığa uyğun olaraq Azərbaycan nümayəndələrinin qeyd edilən yataqlara maneəsiz girişinin təmin edilməsinə bir daha çağırış edilib. Belə səfərə maneçilik törədilməsinin və ya hər hansı bir şərt irəli sürülməsinin qəbul edilməz olduğu vurğulanıb. Azərbaycan ərazilərinin bir hissəsində 10 noyabr 2023-ün 20-ci 20 il üçtərəfli bəyanatına uyğun olaraq yerləşmiş Rusiya sulh mərməli kontingentinin bütün fəaliyyətində Azərbaycan Respublikasının suverenliyinə və ərazi bütövlüyünə ciddi riayət etməsinin zəruriliyi diqqətə çatdırılıb. Mehli məzli pensiya ilə bağlı sığorta stajının müddətinin daha 3 il uzadılmasına dair layihəni 3-cü oxruşda qəbul etdi. Bunla bağlı Əmək pensiyalar haqqında qanunda dəyişiklik layihəsi Milli Məclisin ötən gün çətinlərin izlasından müzakirəyə çıxarılıb. Mövcud qanunvericilikdə pensiya yaşına çatan və 2006-2008-ci illər ərazində fərdi şəxsi hesabının sığorta hissəsində pensiya kapitalı olan şəxslərə pensiya təyin edilərkən 2006-cı ilin yanvarın 1-inədək olan sığorta stajı 25 il, 2023-cü ildən etibarən isə hər təqvim ili üçün 1 il azaldılmaqla hesablanır. Ancaq təklif olunan dəyişiklik əsasən Çığorta stajının müddətinin 3 il artırılaraq 2026-cı ilə qədər uzadılması nəzərdə tutulur. Layihənin qeyd hissəsində göstərilib ki, sözgedən dəyişiklik amnistiya xatəşir və pensiyaçılarının sosial müdafiəsinin gücləndirilməsinə xidmət edir. Müzakirələrdən sonra dəyişiklik layihəyə səs verməyə çıxarılaraq 3-cü oxunuşda qəbul edildi. Miqrasiya orqanlarının işçilərinə məzuniyyətə çıxarkən ödələnən 2 aylıq əmək haqqı hücumunda müavinət ləğv olunur. Milli məclisin bu gün keçirilən iclasında miqrasiya orqanlarında qulluqçluq cismi haqqında əsasnamədə dəyişiklik edildi. Belə ki, əsasnamənin 80-ci bəndinə edilən dəyişikliklə miqrasiya orqanlarının işçilərinin və onların ailə üzvlərinin tibbi təminatı, tibbi sığorta haqqında qanunla uyğun olaraq həyata keçiriləcək. Sənədin hazırki variantında isə qeyd olunub ki, miqrasiya orqanlarının işçiləri və onların ailə üzvləri pulsuz dövlət tibbi xidməti ilə təmin olunurlar. Miqrasiya orqanları işçilərinin müalicə olunmaları ilə əlaqədar ildə bir dəfə onlara bir aylıq əmək haqqı həcmində birdəfəlik müavinət verilir. Digər dəyişikliklə miqrasiya orqanlarının işçiləri hər il məzunətə çıxarkən onlara 2 aylıq əmək haqqı həcmində müavinətin ödənilməsi ləğv olunur. Əsasnamənin 90-cı bəndində edilən dəyişikliklə Miqrasiya orqanlarının işçiləri hər ay vəzifə maaşlarının 1.1 misli məbləğində vəzifə maaşına əlavə alacaqlar. Sənədin hazırki variantında bildirilib ki, miqrasiya orqanlarının işçilərinə hər il onların aylıq əmək haqqının 2 qat həcmində maddi yardım göstərilə bilər. Dəyişikliklər 2023-cü ilin yanvarın 1-dən qüvvəyə minəcək. Layihə səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edildi.